لا إله إلا الله محمد رسول الله علي ولي الله علي ولي الله. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد وآله الطاهرين. ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. نحمده ونستعينه. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يَفْكَهُ قولي. صدق الله العلي العظيم. الله تعالى عبادت طاعتمizi قبول eylesin inşallah. الله تعالى bu günü tamam müminlere mübarekler karar versin inşallah. الله تعالى bizi hakiki namaz kılanlardan karar versin inşallah. Dünya ve ahirette peygamber ve ehl-i beytinin ziyaretinden ve şefaatinden bir nasip eylemesin inşallah. Allah tamamen müminlerin, müşriklerin həll eləsin inşallah. Xəstələrimizə şifa inayət eləsin inşallah. Allah Teala bizi bu dində, əqidədə sabit qədəm eləsin inşallah. Nəslimizdən, bədi nəslimizdən din düşməni qərar verməsin inşallah. Bəhsimiz Əli əleyhissalamın vəsiyyətində idi. Keçən dəfə axırıncı sözümüz bu oldu ki, Həzrət buyurdu: və sir fi diyarihim və asarihim fənzur fi ma fəalu və əmmən təqəlu. Həzrət dedi ki, keçmişlərin diyarlarında gəz, onların əsərlərin, onlardan qalanları izlə və bax cinən gör cinən neyniyiblər və hansı vəziyyətdən gəlib, hansı vəziyyətə düşüblər. Keçən dəfə də ərz elədik ki, Qur'an-ı Kerimdə ayə varımızdır, ayələr varımızdır daha doğrusu. Buyurur ki, siru fil ərz, fənzuru keyfə kana aqibətul ləzinə min qəblikum. Təqribən belə bir şeydir. Gəzin yer üzündə və sizdən qabaqçıların aqibəti nə olub, necə olub, hansı formada olub, onlara da baxın və onlardan da ibrət götürün. Və bir mən hədis yazdım, qeyd elədim biraz bundan qabaq. Ümumiyyətlə, seyr barəsində. Bu ki, Allah Teala Qur'an-ı Kerimdə deyib, siru fil ərz, yer üzündə gəzin. Ondan sonra, məsələn, Əli əleyhissalam deyir, sirfi asarihim, onların qalıqların, onların əsərlərin, izlərin, gəzcinən, izləcinən. Həzrəti Rəsulullahdan bu kəlmə ilə bir dənə də hədis vardır ki, Həzrət də bir neçə adama bir neçə yerdə deyir ki, sir, yəni ged, gəz. Amma nə qədər ged, onun da müqdarın bəzi əməllərə nisbət Həzrət müəyyən edib. Məsələn, deyir, sir sənətin, 2 il gedinən. İndi bu 2 ildən məqsəd yəqin ya ehtimalən bu olar ki, yəni bu miqdar ərzində gəzəsən, dolanasan, tayin ki, bərrə validəyikə, valideynivə neynəsən, ehtiram eləyəsən, yaxşı eləyəsən. Hansı cəhətdən ölçüb Həzrət bu 2 illə bunu mən dəqiq bilmirəm, amma Həzrətin məqsədi budur ki, yəni 2 ildə gedəsən, ta valideynivə ehtiram eləyəsən, 2 il yol gedəsən, valideynə ehtiram eləməkdən ötəri, bunu neynəyəsən gərək? Gedəsən. Yəni valideynə ehtiram eləməklik bu dərəcədədir ki, hətta məsələn neynəyəsən? 2 il yol getməli də olsun, gedəsən, 2 il seyr eləməli də olsa, gedəsən, ta neynəyəsən? Valideynə ehtiram eləyəsən. Onun ardıca məsələn gəlir ikinci məsələ, çox məşhur məsələlərdən biridir İslamda, böyük belə əxlaqi proqramı vardır onun, sirəyə ərham eləməklik. Həmişə də buna işarə olunur, insanlar bir-birindən hal-əhval tutmağı, insanların bir-birindən xəbərdar olmağı, insanların bir-birinin dərdindən xəbərdar olmağı, hətta əlac eləməsə də belə, heç olmasa xəbərdar olub, ona görə narahat olmağı, İnsanın həm ömrünə bərəkət verir, insanın həm malına bərəkət verir və insanlığı bir növ yaşadır. İnsanları
bir nömrə, bir nömrəli bəlalarından biri insanların bir-birinə laqeyd qalmalarıdır. Laqeyd qalmalarıdır. Baxın, bir dənə hədis deyəcəm, yadınıza düşəcək həm hadisəsi, həm hədisi. Məşhurdur, çox deyilir bu hədis, bu hadisə. Allah Taala Həzrət Şeybin qovmundan 100 min nəfər adam öldürür. Həzrət Rəsulullah deyir ki, dəqiq indi yadımda deyir, ya 60 mini günahkar idi, 40 mini günahkar deyirdi, ya əksinə. 40 mini günahkardı, 60 mini günahkar deyirdi. Həzrət deyir ki, Allah Taala bunların 100 minini öldürdü, 60%-ın buna görə 60%-ı da 40%-ı da günahkar deyirdi, ya əksinə 60%-ı günahkar deyirdi. Səhabələr soruşur ki, ya Rəsulallah, niyə bəs bu belə? Bu günahkarları bildik. Günahdır, məsələn, qaçsan yıxılanda bərt dəyəcək yerə. Yavaş-yavaş yeriyən yıxılanda yavaş dəyəcək də. İndi bunun qıçı bərt dəyib yerə sınıb, bunu bildik, bu bərk qaçırdı. Bu yavaş qaçanın niyə qıçı belə sındı? Bu günahsızlar niyə bu bəlaya müftəli oldular? Həzrət deyir ki, bunlar cəmiyyətdə gedən bəzi məsələlərə ki, ürək yandırmalıydılar, laqeyd qalmamalıydılar, bəzi özlərindən əməllər eləməliydilər, onu eləmədilər. Baxın, nəinki əmri bir məruf nəhiyyəz münkəri tərk elədilər, ha? O, bunların işləri, Həzrət-i Şüeybin qovmunda baş verən bu hadisə, bunların eləməli olduğu işlər, ona ki, əməl eləməliydilər, o əmri bir məruf nəhiyyəz münkər dərəcəsinə gəlib çatmamışdı. Əmri bir məruf nəhiyyəz münkər vacibdir onu eləmək. Gəlib indi Həzrət xütbəsində də ona işarə eləyəcək yenə. O, hələ əmri bir məruf nəhiyyəz münkər dərəcəsindən çox aşağı idi. Niyə? Çünki əmri bir məruf nəhiyyəz münkər barəsində, yəni ona laqeyd qalmağın barəsində nə qədər hədislərimiz var, heç aşara Quran ayəmiz də var. Bu ayəndə dəfələrlə eşitmişsiniz. Lu'inəlləzinə kəfəru min bəni İsrail. Allah Taala deyir ki, bəni İsrailin kafirlərinə biz lənət oxutdurduq. Lənətdəndilər bəni İsrailin kafirləri. Baxın, biraz diqqət edin. Əvvələn, bəni İsrail kafir döyürdü. Niyə? Həzrəti Musaya və başqa peyğəmbərlərə nə eləmişdilər? İman gətirmişdilər. Onlar müsəlman idilər. Allahın dini və Allahın peyğəmbərini qəbul eləmişdilər və ibadət itaət eləyirdilər. İndi arada bir şıltaqlıq eləyirdilər, Həzrəti Musanı incidirdilər. Biri deyirdilər, Allahı gözümüzlə gərək görək. Biri deyirdi, nə bilim, biz bu bulağın suyundan su içmirik, bizim yerə ayrı bulağımız olsun. Belə-belə şeylər eləyirdilər. Amma yenə bunu gəlib Allahın peyğəmbərindən istəyirdilər. Burada məsələ biraz fərqlidir. Bu mövzu da biraz açıq mövzudur. Bu mövzuda çox danışmaq olar. Amma mən istəmirəm məqsəddən uzaqlaşım. Elə insan ki, gəlib Allahın peyğəmbərinə deyir, lən nümin ləkə hətta nərə Allaha cəhrə, Allahı gözümüzlə görməsək sənə iman gətirməyəcək. Bu cəmiyyət hələ də normal cəmiyyətdir. Bildiniz nə cəhətdən? Yəni, hələ ki sözün Allahın qapısına, hələ ki sözün Allahın peyğəmbərinə gətirir deyir də, ha? Bədbəxtçilik ondadır ki, millətin ümidi leylinə ola. Elə deyir, məsələn, ateist ola, gedən naəhlin qapısına ondan nəsə bir şey kömək istəyə. O batıb, o heç vaxt oradan salamat qayıtmayacaq. Məsələn, deyir, filancas getdi və niyə düzəlmədi? Düzələ bilməzdi. Niyə? O ki, o qapıya gedirdi, ha, o bir çirkin vəziyyətə düşmüşdü, bir mikropa bulaşmışdı ki, o qapıya gedirdi. O qapıdan birdən çıxıb, bəlkə Peyğəmbər də buna bir söz desəydi, bu düzəlməyəcəkdi. Niyə? Çünki bu bulaşmışdı gedəndə. İnsan özün bir dərəcəyə gətirib salır ki, getsin Allahın düşməninin qapısına, hətta orada yolda onun qapısı qabağına və o qapıda Allahın dostu da çıxsa bunun düzəlməyi çox çətin məsələdir. Niyə? Çünki bu qədər tənəzzül eləyib, qərarı alıb gedirəm nəyə? Allahın düşmənin. O niyyəti eləyib. Yadınızda olsa orucluqda bir dənə bəhsimiz vardı. Bir nəfər deyir ki, gedirəm nə eləməyə? Yeyib orucumu batil eləməyə. O yiyənə qədər orucu batildir, batildir. Xeyr. Mən bana orucluğun elə bilmə, bu gün orucluğdur bu vaxt. Deyirəm, inşallah sizə moizəni eləyim, gedirəm bir kəsə bozbaşı yiyib orucumu pozacam.
Yaxşı, nə qədər gedib o bozbaşı yeməmişəm, mənim orucum batildir. Bu bir məsələ. Bir dənə də məsələ budur ki, mən bozbaşıya niyyəti eləmirəm. Elə deyirəm ki, bax, indi də mən oruc tutmuram. Niyyətimdə orucu pozdum. Bu oruc batildir. Kəffarə də gəlir adam boynuna. Yaxşı, ona görə iki cürə məsələ var. Biri budur ki, nəsə bir iş görüb, ondan sonra günaha düşürsən, düçar olursan. Bir dənə məsələ var ki, heç əslən niyyətlə o işə mübtələ olursan, məsələn, orucu batil eləyirsən. Bu, burdan ki, niyyətini eləmişdi, gedirəm Allahın düşməninin qapısına, o gedib ora çıxmamış, o ikinci variant orucu batil olan kimi özünü çiçiləndirmişdi. Oradan hələ heç vaxt o salamat qayıtmayacaqdı. Yaxşı, indi insanlar ki, o Bəni İsrail, Həzrəti Musanın qapısına gəlib deyirdilər ki, Allahı bizə göstər, gəlib deyirdilər ki, məsələn, bizim bulağımızı ayır, gəlib deyirdilər, bu yeməkdən day bezdik, gəlib deyirdilər, bizi çıxart çöldə bir gəzək dolanaq. Bunlar niyə düzəlirdilər sonra yavaş-yavaş? Eşidirsiniz də yəqin səsimi. Arada şikayət edirlər ki, səs gəlmir. Yaxşı, mən hamının səsini eşidirəm. Kim məsciddə pıçıldasa da, amma mən mikrofonsuz siz danışırsınız. Amma mən mikrofonla danışıram, bəziləri deyir ki, səs gəlmir. Yaxşı, bunlar hamısı da axırda düzəldi. Yəni, Allahı görmək istəyənlər də düzəldi, elə deyir. Öldülər o dağı görəndə. O qəsdən elə bir formada öldülər ki, bunlar Allahı görmək istəyirlər. Təqribən küfür formasında idilər. Amma yenə Həzrəti Musa Allahdan istədi, bunlar dirildi. Yenə iman. Nə şıltaqlıq eləyənlər vardı, əksəriyyəti neynədi? Düzəldilər, dirildilər. Yeganə səbəbi də bundan sonra bunu min illərlə otura ekspertlər mülahizə eləyələr, müzakirə eləyələr, bundan başqa səbəb tapa bilməyəcəklər. O da nə idi? Hətta bunlar bu günahı təmənna eləsəydilər də belə, yolun Allahın qapısından istəyirdilər. Allahın Peyğəmbərindən istəyirdi. Gəlib deyirlər, Allahı göstər mənə. Allahı göstər mənə dərəcəsində bulaşmış bir dənə adam hidayət oldu. Niyə? Baxın, Həzrəti İsa'nın qovmuna baxın. Nə dedilər? Ya İsa, Allahından istə, ənzil əleynə maidətən minəssəmə. Allaha dinən göydən bizə süfrə gəlsin. Dedilər, demədilər. Dedilər. Bu da çox pis bir iş idi. Yaxşı, bu da çox pis iş idi. Ya Həzrəti Peyğəmbərə gəldilər, dedilər ki, bizim üçün ayrıcə bir dənə kitab neynəcənə gəlsin. Allah Quranda deyir ki, bunlar səndən ayrıcə Quran kitabı istəyirlər. Musadan bundan pisin işləmişdilər. Qüvəqət səəlu Musa əkbərə min zalik. Bundan da pisin istəmişdir. Deyirlər, Allaha göstər. Yenə bunlar kitab istəyir. Üst-üstə götürəndə istər Həzrəti İsa'dan nə istəyənlər? Süfrə istəyənlər, istər Həzrəti Musadan Allahı görmək istəyənlər, istər Həzrəti Peyğəmbərdən ayrıca Quran istəyənlər. Bunların içərisində demək olar ki, əksəriyyəti hidayət oldular. Yeganə səbəbi də bu idi, Allahın Peyğəmbərinin qapısına gəlmişlər, Allahın qapısına gəlmişlər. İstiqamət burada düz idi. O dərəcədə bulaşıb, dediyim kimi, Leylinin qapısına getməmişdilər. Yaxşı, bunlar neynədilər? Düzəldilər. Səbəbi Allahın qapısı idi, o idi. Ona görə başqa hansı qapıya geçsəydilər, bunlar düzəlməyəcəkdilər. Bax, bu Bəni İsrail. Bu formada nə oldular? Müsəlman idilər və Allahın Peyğəmbərinə iman gətirmişdilər və görürsünüz, Allah onları beşdə də apardı. İndi Allah-u Teala həmin bu ayədə nə deyir? Deyir, lu'inəlləzinə kəfəru min Bəni İsrail. Allah Bəni İsraildən bir dəstə kafirlərə neynədi? Lənət oxudu. Bəni İsraildən bir dəstə kafirlərə lənət oxudu. Axı, biz səhərdən Bəni İsrailin beşdə getməyindən danışırıq. Bəni İsrailin beşdə getməyindən danışırıq. Amma bunları Allah ki, deyir kafir, o müsəlmanlar içərisində bir dəstəsi çıxdılar, kafir oldular. Bir dəstəsi çıxdılar, kafir oldular. Çatdıra bildim fikrimi, burada suzda inşallah. İnşallah Allah qismə, bir dənə aparat qismət eləyər, məscidə girəndə heç kimin interneti olmaz, ondan sonra nə bilim, Wi-Fi olmaz, nəmləyi olmaz, hamı da mənə baxar, telefona yoxdur. O 24 saat baxırsınız o telefona, bir dənə də hədisi yoxdur ki,
telefonun üzünə baxana Allah bu savabı yazır. Amma bir iki dənə hədisdə var, mollanın üzünə baxana Allah savab yazır. Yaxşı, var da bir iki dənə hədisdə, elə deyir. İndi mən də olmasam Oktayla Ruslana baxın, heç olmasın, zadıma mənə də görəcəksiniz. Yaxşı, onlardakı 100% o savab var. Allah bunları kafir hesab edir. Bax, fikrim qulaq ona görə deyirəm ki, biraz yığışdırım, sonra özüm də qarışdıracam, qalacaq belə ortalıqda. Bir dənə salavatla mən çıxacam aradan, siz qalacaqsınız, elə deyil. Kafir bunları hesab edir. Niyə kafir hesab edir? Sözümüz bundadır. Çünki Allah Teala özü də kafir hesab edir. Bir dəstə peyğəmbərlərin də dilinən Allah onları lənət deyir. Özdə məhz peyğəmbər dili ilə ona görə lənət deyir ki, peyğəmbərin dilində lənətlənmiş, rəhmətlənmiş adamın aqibəti 100% lənətlik və rəhmətlikdir. Ona görə. Nə də bunun əlacı yoxdur. Nə bunun 5-dən çıxmağa bir imkanı yoxdur, nə bunun cəhənnəmdən çıxmağa bir imkanı yoxdur. Niyə? Çünki Allahın peyğəmbəri bundan nə? Allahdan buna rəhmət istəyib. Allahın peyğəmbəri Allahdan buna nə istəyib? Lənət istəyib. Özdə əla lisan-ı Davud və İsa ibn-i Məryəm. Birin o başdan, birin bu başdan. Yəni onun mənası budur ki, Həzrəti Davuddan Həzrəti İsa'ya qədər bunun peyğəmbərlərin hamısı bunlara lənət oxudu. Kimə? Bəni İsraildən bir dəstək olan kafirə. Bu Bəni İsrail ki, müsəlman idi, Allah peyğəmbəri qəbul edirdi. Niyə görə Allah bunlara kafir deyir? Ayənin ardında Allah Teala onu deyir. Kanu la yetena havna en münkerin fe'alu. Cəmiyyətdə gedən o münker pis işlərdən bunlar insanları çəkindirmirdilər. Bax, bu əmri bi məruf nəhiyyəz münkerdir. Bunu tərk eləyəni Allah kafir deyir və peyğəmbərinin dili ilə də nə edir? Ona lənət oxutdurur. Yaxşı? Amma Həzrəti Şüeybin qovumu o dərəcəyə gəlib çıxmamışdı. Onların tərk elədiyi iş əmri bi məruf və nəhiyyəz münkər dərəcəsinə gəlib çıxmamışdı. Birdən onların tərk elədiyi iş əmri bi məruf və nəhiyyəz münkər dərəcəsinə gəlib çıxsaydı, Allah onları da kafir hesab eləyərdi. Onları da nə edərdi? Lənət oxutdurardı. Pəs o nə idi? Əmri bi məruf, nəhiyyəz münkər dərəcəsindən aşağıda nə olan? Səviyyədə olan bir dənə iş idi. Bir dənə belə deyək də, səmimiyyət. Ola bilər, məsələn, mənim səndən bir xoş rəftarım bu əmri bi məruf nəhiyyəz münkər dərəcəsində mənə vacib olmasın. Amma o çox qəşəy bir dənə məsələdir. İnsanın bir-birinin arasında nəyi? Səmimiyyəti, mehribançılığı. İnsanın məsələn də yüngül bir-birinə nəyi? Köməyi. Bir həddidə, dərəcədə. Həzrət deyir ki, o 60 min nəfəri Allah Teala ki, günahsız idilər. Buna görə qırdılar həmin bu dediyimiz məsələləri ki, bunların bir dəstəsi o səmimiyyətə riayət eləmirdilər. O əmri bi məruf nəhiyyəz münkərdən aşağı olan bir əmələ riayət eləmirdilər. O 60 min nəfər də onlarla ya razı idi, ya da ki, ümumiyyətlə, onları etiraz eləmirdilər. Laqeyd qalmışdılar. Cəmiyyətin ən böyük bəlalarından biri insanın insana nəyi? Laqeydliyidir. Laqeydliyidir. Ən böyük bəlalar və cinayətlər onun ardıcdan gəlir. Dünyanın bir nömrəli bəlası ondadır. Amma insan özdə fitrətində var insanın o məsələ ki, laqeyd qalmasın. Ürəyi yansın, dilsiz olsun. Bu necə məsələn bir kasıbı, bir fəqiri, bir əyəqyalını görəndə adama pis təsir eləyir, bir binamazı da görəndə adama pis təsir eləsin. Biz məsələn görəndə biri aşağı-aşağı gedir, deyir, ya kül başıva, ceydi, məsələn, hə, sərxoşdur, inşallah indi çıxar qalarsan məsələn kamazın altında. Ə sən bununla düşmənçülüyün var, apar bunu soxursan kamazın altına, bəlkə o kamaz sürən namaz qılandı. Onu niyə bədbəxt edirsən? Elə deyir. İslam deyir, bunun yolu deyir, ona da gərək yazığın gəlsin. Ona da gərək laqeyd qalmayasın. Hədis deyir ki, ona da gərək ürəyin yansın. Yazıq, bədbəxt. Gör, nə günə düşüb ki, belə Allah ona gülçüm ağıl verib, iki dənə göz verib, qamət verib. Düz qamət ancaq məxluqatın içində insana aiddir. Məntiq elmində müstəqimul qamə insanın imtiyazlarından, adlarından, fəsli qəriblərindən, nəmcinsi qəriblərindən biridir.
Allah sənə iki dənə ayaq vurub polad kimi. Niyə? O yarım stəkan su içib özü bu günə qoyubsan. Hə, indi bunu məsxərə eləməkdənsə, ona bir növ nə eləmək lazımdır? Can yandırmaq lazımdır. İnsan ona can yandıranda başlayır o işlərin əlacını tapmağa. Bugünləri bizim cəmiyyətimizin içərisində istər xanım olsun məsciddə danışsınlar, istər kişilər olsun sakit otursunlar məsciddə. Yaxşı, bizim cəmiyyətin içərisində bir dəstə adamlar var, onların islah olmasından biz naümid olmuşuq. Deyir, kitabı bağlanıb, bırax başını onun, qoy geçsin. Adam olan deyir, elə, amma görürsən ki, adam olur. Bir də görürsən, fırlanıb gəlib, sən 2 il bundan qabaq demişdin ki, bu adam olan deyir, bu düzələn deyir. Keçib getmişdin, görürsən, fırlanıb gəlib, səninlə, məndən də yaxşı adam olub. Həqiqətən, mənə rast gəlib, bunu da sizə rast gəlməyib deyən mərə. Biz bir zaman bunu bıraxmaq istəyir başına. Niyə? Biz naümid olmuşduq onun hidayət olmağından, onun düzəlməyindən. Amma görsən, düzələrmiş. Niyə? Çünki biz o qədər laqeydlik eləmişik cəmiyyətdə insanlar bir-birinə və ümumiyyətlə o nə itirmiş? Elə bir dənə həkim, məsələn, belə deyə də, bir dənə həkim gedib 20 il bazarda alver eləyib. İndi gəlib, məsələn, buna deyirlər ki, bismillah, gəl başla bu həkim, bu xəstəni əməliyyat elə. Neyəcək bu? Bu çaşıb qalacaq da, bilməyəcək arasından başlasın. Biz o qədər dərdli insanların dərdinə əhəmiyyət verməmişik, üstündən keçmişik. İndi gəlib, məcbur olub ondan üzbəyüz olanda, dərdin işim yoxdur, əlacın özünü itirmişik. Bunu necə malicə elərlər, onu itirmişik. Həkim götürüb iğnənin uzun xəstənin bədəninə salıb eləməyi bilmir. Yadından çıxıb bu iğnəni, məsələn, dərmanı necə çəkərlər. Biz bəzən bu hala gəlib düşürük. Nədən? Onun da kötüyündə laqeydlikdə. Özə bizim bu fitrətimizdədir. Amma çox əfsus ki, biz bu enerjini başqa-başqa yerlərdən inirik, istifadə edirik. Adam görürsən bəzən küçədə, adamlar var, gəlir, mən özüm təqribən hər gün görürəm. Gətirir, məsələn, o küçədə pişiklərə, itlərə ya da yem tökür. Durur başının üstündə, yedirdir, bir dənə də başını tımarlayır. Ondan sonra keçir o biri pişik, ala pişik, qara pişik. Ondan sonra keçdir. Onu mən hər gün müşahidə edirəm təqribən. Hə? Amma o səmimiyyəti, o adam, özdə ingilisdir o adam. O ingilis, özdə dəğirdan da ingilis, hə? Onu birdən insanlara, dünyaya o mərhəməti, o laqeydi, qeydi, o məhəbbəti göstərsə, ki, bilirsiniz də, insanlara bir-birinə nifrətinin, laqeydisinin kötücündə elə bir ingilis var. Hə? Kötüklərinin birində. Axı, qədimdən məşhurdur da ingilis bayrağı, ingilis barmağı. Elədir. Nə olsaydılar, burada bir ingilis barmağı var burada. Bəzi adamlara deyər ki, ingilis bayrağı kimi nəşə ənəbiyyə nasırsən, hə? Elədir, elədir. Hə, bunlar ya o insana bu cürə mərhəmət və məhəbbəti itiriblər, yaddan çıxardıblar, amma o içərdən qaynaqlananı gətirib itinən pişirin üstündə tətbiq edirlər, onunla sakitləşirlər, ya da bunu bilə-bilə edirlər. Özlərin bu cürə göstərirlər, bu biri əməllərinin üstünü örtməkdən ötəri. Sözüm nə ingilisdə, nə o birisində, fransızda deyir, ha, sözüm insanlıqdadır. Bəzən biz bu şeylərə o qədər laqeyd oluruq, tərcidirik. Bizim adam var, görürsən, bir astanovka piyada getmir. Adam nə qədər piyada gedə bilər? Saatda 5 kilometr adam piyada yeriyə bilir, normal halda. Və bir gündə də 15 kilometr, 20 kilometr adam gedə bilər. Hə? Adam da var bir astanovka, çıxır buradan məscidə, keçir məscidin o yüzünə, üzbəz, avtobus gəlir. O çətinliklə, o basabasla gedir, yuxarıda çeyim, kaktusun qabağında düşür. Deyil, o avtobusdan minənə qədər, qalxana qədər sən çatmışdın. Niyə? Ayaq işləmir. Ayaq niyə işləmir? Ayaq yerimək vərdişini itirib. Bax, onun kimidir, əl də ehsan eləmək vərdişini bir gün itirir, dil də yaxşı danışmaq vərdişini itirir. Qulaq da yaxşı eşitmək vərdişini itirir, göz də yaxşıya baxmaq vərdişini itirir, ən əsası beyin, təfəkkür də
yaxşı şey fikirləşməyin vərdişini itirir. Hansı yaxşıdan danışırsan, dalıcam da əmma deyir. Arifdən danışırsan, onun barəsində bir söz deyir. Mömindən danışırsan, onun barəsində bir söz deyir. Möhsindən danışırsan, onun barəsində bir söz deyir. Deyirsən, filan kəs, Allah ölənlərin rəhmət eləsin. Məsələn, bir-iki dəfə görmüşəm, yetim yetirir, ər tutub, ən yaxşı variantda deyir, əşi, görəsən, nəsə qazancı var. Ən yaxşı variantda deyir, əşi, tapıb da Allahla keçin mənim yolun. Verir, 10 dənə alır. Allah sən də Allahındır. Sən də Allahın bəndəsisin. Sən də ver 10 dənə, 20 dənə sən al. Bu nədəndir? Bab, o vərdişləri itirmişik biz. Götürmüşük başqa yerdə o qədər istifadə eləmişik. Hə? Bıçağı da götürmüsən, məsələn, istəmirsən ondan daşı kəsəsən. Hə? Vurmusan daşa, indi gəlmirsən, izləyirsən, məsələn, soğan soyasan, bir soğan supu bişirəsən, abidə kəsmir. Bu niyə kəsmir? Nə qədər daşa döyümsən, o kəsməz də. Bu təfəkkürü, bu təəqqülü, bu şuuru, bu baxışı, bu eşitməyi, bu əli ayağı o qədər biz qeyri moridində, qeyri yerində işlətmişik, gəlib nəticədə də nə olub? Bu yerə çıxıb. Kötüyündə neçə məsələ dura bilər? Biri də həmin dediyimiz o nədir? Laqeydliyi məsələsidir. İnsan bir-birinin əzasıdır, bunu hədis də deyir, hətta Sədi də deyib, bəni Adəm əzayı yeki digərənci, afərinəş əziyyət qohərən. Bəni Adəm bir-birinin üzvüdürlər, yaradılışda bir qovhərdən yaranıblar. İnsanın bədəninin bir üzvü ağrıyanda bütün üzvü heç bir dişi ağrıyanda adam yatıla bilmir. Ha bir dişlə gözün nə əlaqəsi var? Mənim dişim ağrıyır da gözüm yumulsun. Ha bir-birindən əlaqəsi var. Hədisdədir, səhəddədir. Bunların insanların bir-birindən əlaqəsi var. Ona görə də Həzrət Peyğəmbər deyir, gün batanda bir dənə müsəlman çətinlikdən ya ləl müslümin deyə gün çıxanda ki ona cavab verməyə vələysə bir müslüm, müsəlman deyir. Ay Rasulallah, ay başıva dönüm, axı o gün batandan mənim bura deyir ki, sən eşitməlisən, eşitməlisən. Mən eşidə bilmirəm axı, deyir, sən eşitməlidin, Allah səni elə yaradıb, o dərdi sən hiss eləməlidin. Qədimdə kişilər vardı, arvatlar var idi, dururdu görsən, səhər-səhər gedirdi kəndin ortasında, o başında, bu başında bir nəfərin həyətinə. And ola Allaha, bunu mən müşahidə eləmişəm. Deyir, filan kəs, nəsə narahatçılıqdan yata bilməmişəm, arada siz yuxuma girirdiniz, filan bəsməkən, nə olub sizdə? Görürsən, onların da 99% deyirdik, hə, axşam filan narahatçılığımız var idi. Bunun yuxusunda buna ayan olurdu, onlar demişkən elə. Bu insan, insanın ağrısı müzrə hiss eləməlidir. Biz niyə hiss eləmirik? Ona görə da o hissiyatı biz dondurmuşuq. Hissiyatı dondurmuşuq. Üveys Qərəni demədi, dişlərim ağrıyır. Eşitmişsiniz ki, onamız. Üveys Qərəni tanıyırsınız da amız. Peyğəmbəri sevənlərdən biriydi. Peyğəmbərdən sonra Peyğəmbərin davamçılarından biriydi. Peyğəmbərin o, necə deyərlər, vəsiyyətinə sadiq qalanlardan biriydi. Peyğəmbəri gəldi bir dəfə görməyə, onda da Peyğəmbər Mədinədə döyürdü. Anası xəstə idi, ona qulluq eləyirdi. Onda ki, anası dünyasını dəyişdi, gəldi, Peyğəmbər də neynədi? Dünyasını dəyişmişdi. Ühüd müharibəsində Peyğəmbərin dişinə daş dəyəndə, Üveys, Üveysdə, Qərəndə orada. Neynədi? Dedi ki, Həbibimin dişlərinə nəsə oldu. Dedilər, əşi, cindarlıq eləyirsən, ya vergi verilir. Dedi, yox, dişlərim sızıldadı. Tarixi ilə, saati ilə, dəqiqliyi ilə nə oldu? Elə o cürədə oldu. Bunu ki, hamız eşitmişsiniz. Nədən idi? Üveysin mobilnisi var idi, Həzrət Peyğəmbər ona mesaj attı, yəni SMS göndərdi, yox. O mənəvi mobilizasiya işləyirdi onda hələ. İşləyirdi onda hələ. Yəni, bilirsiniz də, bunlar getdikcə insan bunları itirib, dəfələrlə eşitmişsiniz. Bir Həzrəti İdris Peyğəmbərin dövrünə qədər göydə mələklər gəlirdi, yeryüzündə insanlarla dostluq eləyirdi. Elə, iki dəfə sözləşdim, məsələn, kimlənsə, atdı sənə gözləmədi, çıxdı getdi, deyirdi, hə, yaxşı get. Bir də Allahın mələki ilə başlayırdı dostluq eləməyə. Bu dəqiq tarixdir, ha. Yer ki, çirkləşdi yeryüzü, bütpərəsliyi başladı, onlar çəkildi, getdi, ancaq məmur mələklər qaldı. Ondan sonra bir şey itirdi insan, ondan sonra bir şey itirdi, yavaş-yavaş həmin o hissiyatı da itirdi. Görürsən, nəinki dünyanın o başından, nəinki dünyanın o başından, elə qonşuda qışqıranda adamın qulağı neynəmir, eşitmir. Bir də görürsən ki, məsələn, filancasının 40-ı çıxıb. Elədir, elədir, heç olub, eşitmişsiniz, filancasının 40-ı da çıxıb. Hətta bəzən olur ki, ili də çıxıb.
Xəbəri yoxdur adamın. Nədəndir? Laqeydlikdəndir də. Ona görə Allah 40 mini, 60 mini qatdı 40 minə, ya 40 mini qatdı 60 minə, o xasiyyətinə görə neynədi? Öldürdü. Həzrət deyir ki, aparın, neynin? Gəzin bu yer üzündə. Onların əsərlərində diqqət edin. Bu hədisdə də deyir ki, 2 il get, 2 il get. Nədən ötəri? Bərrəl valideyn. 2 il get ta valideyn və neynəsən? Yaxşılıq eləyəsən, ehtiram eləyəsən. Sir sənətən, səl rəhmək, sil rəhmək. 1 il get, nədən ötürü? Siliyə ərham eləməkdən ötürü. 1 il yol get deyir. Amma görürsən, məsələn, indi müştəhidlərimiz deyir, telefonla da zəng eləyib, xalondan, bibindən, əmindən, dayından hal əhval tutsun, elə o da siliyə ərham hesab olunur. Ona da elə o gedib dəymək qədər Allah savab verir. Hətta bəzən biz görən belə də bir no basırıq. Əmsi adamı zəng eləyir, dayısı zəng eləyir, nəm qohum əqrəbası zəng eləyir, əmsi oğlu. Onlar ki, gedib onlara dəysə, yoxlasa, Allah bunun ömrünü 3 ildən 30 ilə qaldırar. Zəng eləmirik, görürsən, bəzən zəng gələndə də şey eləyir. Ya götürür bir kəlmə, həmsənə mən yığaram, zəng elərəm. Əminin 40-ı çıxıb, bu hələ zəng eləməyib. Sonra da deyirik ki, niyə ömürlər azalıb? Niyə qəfil ölümlər çoxalıb? Niyə zamanə bu günə qalıb? Niyə bərəkət yoxdur? Yaxcı, bərəkət hardan olsun? Adam doyur, yer doymur. Qədim deyirdilər ki, pulu qazansa, pulun bərəkəti yoxdur. Bir də görürsən, xərcləndi getdi. Amma mədə də ücə bərəkət qalmıyor orada. Yer 2 saatdan sonra insanlar acır. Yaxcı, nədəndir? Hamısı belə şeylərdir. Amma Həzrət Peyğəmbər deyir, 1 il get. Bir il get tanı eləcənən, sil rəhmək, siləyə ərham eləcənən, sir milən, ud mərizən. Bunu da deyim, tamam eləyəm, onsuz da bilirəm, deyənməsəm da siz durub gedəcəsiniz çoxuz. Hə? Həzrət nə deyir? Sir milən, bir mil yol get. Nədən ötürü? Bir dən xəstəni yoxlamaqdan ötür. Bir dən xəstəni yoxlamaqdan ötür. Sir milən, bir mil yol get, tanı eləcənən, bir dənə xəstəni yoxlayacaq. Sir milin şəyyə cənazətən. 2 mil get. Nədən ötürü? Təşyi cənazədən ötəri. Təşyi cənazə. Cənab-ı Cəbrəl Həzrəti Peyğəmbərə deyir ki, ya Rasulallah, nə kəş olardı mən də bəni adam olardım? Adam olardım. Yəni mənim kimi, sənin kimi. Bəni bunu Cənab-ı Cəbrəl deyir. Rəhmətdin oğul, bekar qalıbsan. Gül kimi mələksən, işin, gücün, filanın bəzməkən. Sən istəyirsən, gələsən məsələn də bu cəmiyyətin içində, məsələn bu marşrutan minəsən, gəzəsən. Ondan sonra bərtdən namaz qılsan, deyəcək bərtdən qıldı. Yavaşdan qılsan, deyəcək yavaşdan qıldı. Biraz məsələn, namazda gec dursan deyəcək radikaldır. Biraz məsələn, orucu gec açsan deyəcək ekstremistdir. Biraz dursan məsələn, nə bilim də, belə özcədən demirik, özümüzdən, ətrafımızdan deyirik. Əşi bunun işi gücü qutarıb, nədir, çalğılı toya getmir məsələn. Nə bilim, görürsən, adam daha yığır-yığışdırır, bir fətva tapsın, gedib içki stolunda otursun. Nə qədədir ki, bu da, aha, filancəs belə deyir, filancəs, görmürsən, buradan ilə çıxardır. Mən, mən çıxarda bilmirəm də onu, sən çıxartdıq o. Mən o fətvadan onu çıxarda bilmirəm. Sən çıxardırsan, ged, lap belə şeydir, 200 qramda içsin, eyləcək. Dəlcə, sən içmək istəyirsən, gedib haram məclisdə oturmaq istəyirsən, sən gedib haram məclisdə iştirak eləmək istəyirsən, mən neynim axı? Elədir. Məsələn, görürsən, bəzən götürür fəqihlərə misal neyniyiblər? Elə sual verirlər o cürə məclislərdə gedib oturmaqdan ötəri. O fəqih yazdıq elə bilir ki, bu o məclisə getməsə bir 2 milyon adam öləcək. 5 litrdən neçə litr qan eləyir 2 milyon adam eləsə? Hesablaya bilirsiniz, vır kalkulyatorla tezdir. Hə? Məsələn, filan tonda qan axacaq. Ona görə deyir, hə, heç olmasa ged bir tərəfdə, o içki olmayan stolda otur məsələn. Vallahi ona görə deyir, bu elə deyir ki, güya məsələn, bu getməsə dünya xaraba qalacaq. O da hökmü əvvəliyyəni, hökmü saniyəviyyəni, nə bilim, mollalar var burada, çox danışa bilmirəm. Bir şeyləri nəzərə alır, ondan sonra deyir, o fitnəni yatırtmaqdan ötürü, deyir, cəhənnəm geçsin. Amma qulağa, özü də qəşək bir dənə üləmadan verir, fətva verir. Deyir, ged, amma musiqiyə qulaq asma, ha. Ged, musiqiyə qulaq asma, oynayana da baxma. İndi bu, nə deyim, qaqaş deyim, nə deyim, götürür bu fətvanı, gəl mənim yanıma, ha. Deyir, acı. Belə bir fətva almış oldu, mənə gözləri zaydı, nə yaxşı. Bir dəfə də papitqa eləsiniz, elə oynamağa da fətva alacaqsınız.
Yaxşı? Yaxşı. Deyir, amma belə qəribə yazıb, belə burada. Deyir, nə yazıb? Deyir, ged, amma musiqiyə qulaq asma. Ged, oynayana baxma. Deyir, bax, qardaş, getmə nətər olar. Bu demək istəyir, getmə, sən əl çəkmirsən. Sən əl çəkmirsən. Bu demək istəyir, getmə. Da görür, əl çəkmirsən, deyir, yaxşı, getmə. Biri gəldi, bilirsiniz də o kişi gəldi İmam Hüseyin əleyhissalamın yanına. Dedi ki, məsələn, mənə bir şey öyrə, günahdan çəkinirə bilmirəm də. Hə? Mənə bir şey öyrə, Həzrət dedi ki, hə, ged, amma yalan danışma. Bu da məsələn də çoxdur, bir 5 dənə şeydir. O da getdi, baxdı, gördü, neynəsən, məcbur olacam yalan danışmağa. Gəldi, dedi ki, ya Rəsulullah, ya Yəmlə Rəsulullah, qapını elə bağladı, mən məcburam elə günah eləməyəm. Mənə dedi, nə ged, bu şey elə, sonra günahdan əqəd eləyirsən elə. Mən də getdim, gördüm, alınmır. Dedim, mən o kişi də sənə deyib ki, yəni getmə. Ged, toyda otur, musiqiyə qulaq asma. Sən Allah, elə bir şey olar. Kimin elə qulağı olsa, belə də 1 milyona sata bilər o qulağı. Nəmiş, sərisi tapılar, hə. Ki, adamın elə qulağı ola. Otura, məsələn, toyxananın içərisində, o musiqini də eşitməyə, məsələn. Hə, bəzən belə şeylər, vaxtımız keçdi inşallah, hədisin dalın gələn ləfə oxuyarıq. Allah Muhammed, Ali Muhammed xatirinə bizi haram məclisə getməyənlərdən qərar versin inşallah. Allah Teala günahlarımıza qələmi əff çəksin inşallah. Bağışlamamış bizi dünyadan aparmasın. Allah Muhammed, Ali Muhammed xatirinə bizi bu əqidədə, bu dində sabit qədəm eləsin. Allah nəfsimizin umuduna qoymasın. Nəfsimizin və şeytanın şərri vəsvəsəsindən uzaq eləsin. Allah tamamən möminlərin, müşkillərin həll eləsin. Xüsusən bu cəmdə əyləşənlərin, müşkillərin həll eləsin. Allah Muhammed, Ali Muhammedə xatir bizi əqidəmizdə sabit qədəm eləsin. Müsibətimizi dinimizdə qərar verməsin. Nəslimizi, bədi nəslimizdən din düşməni qərar verməsin. Allah möminlərin ruzularına, halal ruzularına bərəkət versin inşallah. Ömürlərinə bərəkət versin inşallah. Özündən möminlərdən başqa heç kimə möhtac eləməsin inşallah. Xəstələrimizə şəfa acil inayət eləsin. İltiması da eləyənlərin duaların qəbul eləsin. Müşküldə, çətinlikdə olan möminlər, xüsusən nəzərdə olanlara tezliklə nicat versin. Allah inşallah dünyasını dəyişən möminlər, xüsusən Hacı Möhsün dünən dünyasını dəyişib. Allah İmam Hüseyn əleyhissalamla məşhur eləsin. Allah keçmişlərimizi qəriq rəhmət eləsin inşallah. Allah Teala ağamız İmam Zamanın qəlb-i nazəninin bizdən razı, xoşnud eləsin. Zuhurunda təcil eləsin. Bizi ağanı tanıyıb onun rikabında şəhid olanlardan qərar versin. Salavat zikr eləyək.